Birinci Dünya müharibəsinə qədər birinci Nikolayın qılıncın qabağı da Bəli. kəsildi, arxası da. Birinci Nikolayın dövründə Rusiya o qədər inkişaf etmişdi kənd təsərrüfatı. Avropanın kənd təsərrüfatını 80% Rusiya təmin edir. Yağı ilə, pendiri ilə, nə bilim, süd məhsulları ilə. Birinci Nikolay qoşuldu Birinci Dünya müharibəsinə. Rus iqtisadiyyatı zəifləməyə başladı. Ölənlər və indiki kimi ölənlərin sayı cəbhə bölgəsində artmağa başladı. Qiyam üçün zəmin formalaşdı. Hətta Bolşeviklərin lideri Lenin Avropada gizlənirdi. Birinci Dünya müharibəsindən qabaq deyirdi ki, inqilab olsa da biz onu görməyəcəyik. Halbuki bu sözlərlə 2-3 il sonra inqilab baş verdi, Lenin də gəldi, yeni bir dövlət yaratdı. Yəni birinci Nikolay nüfuzdan düşdü, xalq etiraza qalxdı, çörək iqtisadiyyat ağırdı, Sankt-Peterburgda çörək növbələri yarandı və xalq küçələrə çıxdı və fevral burjua inqilabı baş verdi. Parlament devirdi birinci Nikolayı, sonra da deməli, Bolşeviklər çevriliş elədilər, hakimiyyətə gəldilər. Yəni bu xalq etirazının bir nümunəsidir. Düzdür, indi bir avtoritar rejimdə sakitlik görülür. Amma bu o demək deyil ki, Rus cəmiyyəti mövcud vəziyyətdən razıdır.